Fərqla bu günlər baxırıq, funalanma disimləri, kürə və onun həcmi, sfera və onun səthinin sahəsi. Birinci sualda deyir kürənin iki kürənin həcmləri nisbəti 8-in 1-ə olarsa, bu kürələrin radiuslar nisbətini tapın. Deyirik ki, kürələrin nisbəti k kubudur, radiusların nisbəti k-dır. Ona görə 3-cü e, dərəcədən kök alsaq a-bərlər, yəni ikinin birə nisbəti. Üçüncü suala baxaq. Kürənin səthinin sahəsi 36p deyilir. Demə, kürənin səthinin sahəsinin düsturu 4πr kvadratıdır. Bərabər 36π-yə. Burada hər tərəfdən π-lər getsə, 36-ya bölsək r kvadratı bərabərdir 36-nı 4-ə böldük, 9. r bərabər 3-ü alırıq, həcmini soruşur. V bərabər 3/4 πr kubu bərabərdir 3/4 π 3-ün kubu 3-ün kubumla 378, 3-ün kvadratı 9u 4-ə vursaq 36π, 36π. Cavab olar E bəndi 3-cü tapşırıqda. Davam edirik 5-ci tapşırıqla. 5-ci tapşırıqda deyək, e, kürənin böyük dairəsinin sahəsi. Kürənin böyük dairəsinin sahəsi 2-yə bərabərdir. S bərabərdir pi l kvadratı 2-yə bərabərdir. Deməli, kürənin səthinin sahəsini istəyirik bizə. Deməli, deyirik ki, kürənin böyük dairəsi elə kürənin yəni tam mərkəzindən keçir də, yəni özünün radiusuna bərabər olur burdakı radiusumuz. Onda deyirik ki, l kvadratı bərabərdir 2 bölünsün pi. Bizdən istəyir e, kürənin səthinin sahəsini, yəni S bərabərli 4 pi r er kvadratını istəyir. 4 pi vurulsun r er kvadratı 2 bölünsün pi-li. Pi-lər getsə cavab eləyər 8 b bərabərdir. Sonra baxırıq 6-cı tapşırığa. Yarım dairəni, yarım dairəni diametr ətrafında fırlanmasının alınsın necə adlanır? Yarım dairə ətrafında fırlanarsa, uşaqlar kürə ölçülərindən baxın kürəmlə gələr. Kürəmlə gələr demə, cavab olar 6 ta cəmlə. Baxırıq 7-ci tapşırıqan. 7-ci tapşırıqda bizə deyək ki, səthinin sahələrin nisbəti 4/1 olarsa, kürələrin həcminin nisbətini tapın. Demişik ki, sahələrin nisbəti k kvadratıdır. k kvadratınız 4/1-ədirsə k-nın özü 1/2 olar. Həcm, yəni k-nın kubu da 8-in biri olar. Bizdən həcmə nisbətli istəyir deyə D variantı cavab olar. D bəndi 8-in təkrarıdır. Davam edirik 9-la. Deməli 9-cu tapşırıqda deyilir ki, kürənin həcmi 288-dir. Yəni V = 3/4 πr³ = 388. Olarsa onun radiusunu tap. Deməli radiusu artifact Burdan radiusu tapmaq üçün 288-i vurmalıyıq 3-ə, bölməliyik piyə. r-in kubudur deyək. E, deməli bir də 4-ə bölməliyik. Ta düzdürmü? 4 piyə bölməliyik. Kök altında 3-cü dərəcədən kök almalıyıq r e kubu olduğuna görə. Sonra 288-i 4-ə bölsək qalar 72. 72-ni 3-ə vursaq e, deməli eləyər 216 bölünsün pi. 216-dan 3-cü dərəcədən 6 çıx, pi kökünün altında 3-cü dərəcədən qalar. Cavab olar 9-uncu tapşırıqda A bəndi. 10-cu sualda diametrə soruşur. Deyir çirəyin həcmi V = 10, tam 3/2 olarsa. Yenə yazırıq 3/4 pi r-in kubu. E, düzün olmayanə çevirsək 3/4. Deməli 32 bərabər 4 pi el, kubu. Alarıq, e kubu. Burdan alarız, burada 3 müzdə var idi da. Deməli, burdan alarız e-nin kubu bərabər nə olar uşaqlar? Deməli, nəyi burada p də var idi, e, e, p-ni yazmamışıq. Hər tərəfdən p-lər getsə, üçtəz getsə, 32-ni 4-ə bölsək 88. Deməli, 2-nin kubu 8, 8 elidir, radiusumuz 2. Bizdən diametr soruşur deyə, diametrimiz 4a bərabər. Davam edək. Şəklar 10 ilə radiusu 41 olan e, kürə mərkəzdən e, 9 desimetr məsafədə olan müstəvi ilə kəsilmişdir. Alının kəsin sahəsini tap. Deməli, 1 e, desimetrdən verilmiş metrın kvadratı ilə söz üçün e, 1 desimetrlə hesablayaq, sonra deməli ki, çərik metrə. Deməli, biz buradan kəsiyimizi çəkək, müstəvi kəsiyimizi, bu e, kürəmizin mərkəzi kürəmizin radiusu, kürənin radiusu 20-41-ə bərabərdir. Mərkəzdən məsafəsi, deməli, mərkəzdən məsafəsi e, 9-dur. Sonra, eee, alın kəsin sahəsini istəyir. Yəni bu l-i tapsaq kifayət edir. Fitoqorəd ədədləridir. 9-41 olanda radiusumuz olar 40. 40-ın kvadratı ilə 9-un kvadratları cəmi 41-in kvadratına bərabər olur. Amma bu desimetrdir. Bizdən səs deyir metrdə. 4 desimetr x desimetr üçün 4 metrin bizdən dairənin sahəsini istəyir. pi r kvadratını 16 pi eləyər. Cəlav olardan 12-ci tapşırıqda a bəndi. Davam əyrisi boyunca bir tərəf a-ya bərabər olan kvadrat tərəfi a-ya bərabər olan kvadratının hə? öz tərəfi fırlanmasından alınan silindrin tam səthinin sahəsi kürənin səthinin sahəsinə bərabərdir. Gəlin birinci bunu öz oxu ətrafında fırlayaq. Deməli, fırlanarsa, burada da yenidən bir kvadrat əmələ gəlir, tərəfi a-ya bərabər olur. Deməli, və fırlandığına görə belə bir silindr əmələ gəlir uşağlar. Baxın, belə bir silindr əmələ gəlir. Bu silindrin tərəfi 2a-ya bərabər oldu. Yəni diametri Radiusu isə a-ya bərabər. Deməli radiusu a-ya bərabər. Radiusu a-ya bərabər. Hündürlüyü a-ya bərabərdir. Baxaq. Deməli bizə nə istəyir? Deyir ki, silindrin tam səthinin sahəsini yazın. S bərabərdir e, 2 pi e kvadratı / 2 pi r e, h. Deməli tam səthinin sahəsi nə yazdı? Gətirib yerinə yansa 2π radiusu a olduğuna görə a kvadrat üstə 2π radiusu a olduğuna görə a hündürlüyü a olduğuna görə a deməli 2π a kvadratla 2π a kvadratı toplaşar 4π a kvadratı eləyir. Bizə də deyir ki, deməli kürənin e, kürənin nəyinə bərabərdir? Səthinin sahəsinə bərabərdir. Kürənin səthinin sahəsini düsturu 4πl kvadratı. Olarsa, buna bərabər eləsək, yerinə bibinə bərabərdir. Hər tərəfdən e, 4π-lər getsə, r = a qalır. Bizdən də soruşduğu odur. Bizə vaxt da olar e-vəzni. Davam edək yolumuza təvşüqla. Deməli, 14-cü təvşüqdə dersferanın radiusu 50% artdıqda Səhnə radiusu 50% artırsa, radiusumuz 3/50/100 yazar. Bərabər də olar 1.5 dəfə artmadan danışırıq. Deməli, e, bizə deyir ki, səth neçə faiz artır? Bizə verilirik ki, səthinin sahəsi 4 pi l kvadratlıdır, yəni kvadratla düzaslıdır. Onda deyilir ki, radiusumuz 1.5 dəfə artmağı sahənin 1.5i kvadratı dəfə artmaq demək. Yəni 2 tam 100-də 25 dəfə artmaq deməkdir. Dəfədən faizə keçməyimizi istəyir. 2 tam 100-də 25-i vurarıq 100-ə, çıxarıq 100-ün, qalaq 125%, faiz. yəni demək ki 125% artar. Yəni radius e, 50% artanda. 15-ci suala 15 da baxaq. 15-ci sualda da deyir ki, kürənin radiusu 20% artsa Yenə radiusun 20% artması 100 üstəgəl 20 böl 100 demək. Yəni 1.2 dəfə artmaqdır. Həcminə e, kubunla düzaslıdır. 1.2-nin kubu lazımdır bizə. Deməli 12-ni 12-yə vursaq 144, bir də 12-yə vursa 1728 elədik. E, Vercüllə çəksək olar 1,728. Deməli bu 1.2 dəfə artdı. Yenə faizə çevirmək üçün 100-ə vursaq, 100-ə çıxsaq, 100-ə vursaq elədi 172,8 yüzünü çıxsaq eləyəm. Deməli 72,8% cavab olar C variantı. 16-cı sualda da uşaqlar deyir ki, deməli radius 5 dəfə azaldıqda böyük dairənin sahəsi ə e, neçə kürənin radius 5 dəfə artarsa böyük dairənin sahəsi necə dəyişər? Yenə deyək ki, düz e, kvadratla düz asıldı. 5 dəfə azalarsa 25 dəfə azalar. Cavab olar 17-yə. Kürənin iki müstəqil kəsinin sahələri 18π, deməli 18π. Bir də e, 54 olarsa Bunlardan biri kürənin mərkəzindən keçir. Kürənin radiusunu tapın. Hemişə ki mərkəzdən keçən ən böyükdür. Bunlardan böyük olan bizim deməli e, kürəmizin mərkəzindən keçən olardır, düzdürmü? E, deməli, pi 3.14 deməkdir. Ancaq e, 3.18^54 deyil, bu isə 3.14'dür. Deməli, 18 fit daha böyükdür. Ona görə onunla işləyək. Deməli bizə deyir ki, bunlardan bir kürənin mərkəzindən keçir. Onda yazsın. Bərabər mərkəzindən keçirsə dairənin sahəsi PR er kvadratıdır. Burdan hər tərəfdən P-lər getsə, 18-dən kök alsaq, 3 kökün altında 2 qalar. Bizdən elə radiusu soruşur. Cavab ular C = şolar böyük olandan işlədik. Baxırıq 19-muza. Dairə radiusu 10 olan 8 eyni kürəni əridik. Bir kürə uzaqdıla. Alınan kürənin diametrini soruşur. Deməli, bir dənə həcmindən danışaq. 3də 4 pi L kubu. Bir dənəsinin həcmini hesablayaq. Əliyə 3də 4 pi 10-un kubu. Yəni Əlin 10 min. Deməli, oldu 3də 4 pi vurulsun 10 şəklində yazaq. Deməli, 8 dənə eynisini birləşdirir deyə, bu dəfə həcminiz oldu 3də 4 pi. Həmen ifadəni 8-ə vursaq, olar 8 min. Deməli, bu dəfə yenə onu bərabərləşdirsək, həcmin düsturuna yenə kürəni ələcəyə bilərsən. Sadəcə bir az böyük kürədir. Er, L-bu yazsan. Deməli, burdaşı böyük r-imizi tapmaq üçün neyə? Hər tərəfdən 3/4 pi-lər tiksə, nəyin ki 8000 eləyir 20-ni. Bizdən diametri soruşur. Digər cavab 40 elir. Açıq sualdır uşaqlar. Baxırdı 21-ə. Deməli deyir ki, kürənin müstəvi ilə kəsiyinin sahəsi. Yenə müstəvi ilə kəsirik, sahəsi 64P-dir. Deyir ki, 64P-dirsə, radiusu deməli, kiçiyə yazaqda, radiusumuz deməli olar 8. Çünki 80 kvadratı 64P-də P-l kvadratına görə. Kürənin radiusu 8. Kürənin radiusu 10dusa, kürənin radiusuna 10 yazaq. Digər bilir ki, Fəqəqor ədədləri olduğuna görə 6 olur. Bizdən də həmən o 6-nı istəyir. Cavab ular yiriklərdə 6. Baxın şöbə 20-sə, bir sferanın mərkəzindən sferanın mərkəzindən u nu kəsən düzləyə qədər məsafə 24. U nu kəsən düzləyə qədər məsafə 24-dür. 24. 24. Alınmış kəsin çevrəsinin uzunluğu, alınan kəsin çevrəsinin uzunluğu 2πr-dir, ki, r-in yarımlıqdır. Bu sferanın üç sferam böyük, e, böyük çevrəsinin uzunluğudur. Yəni mərkəzdən keçənin uzunluğunun, yəni 2πr-in 13/5 hissəsidir. Mərkəzdən keçən çevrənin uzunluğu, e, yəni sferanın özünün radiusuna bərabərdir. Sferanın radiusunu tapırıq. Deməli bura yazdığım kiçir, bura çəkdim sferanın öz radiusuna. Deməli 2 p ilə etsəm alarık ki r-in r-ə nisbəti 5-in 13-ün nisbətidir. Yəni bu olar kiçik elimiz olar 5x, böyük elimiz olar 13x. Baxaq Biz bilirik ki, faqr ədədlərimiz nəticə idi 5 13 12 idi da, düzdür mə? Əgər bu 24 düşsə, mütləq xisimiz 2 şey olar, 26 olar, burada 10 eləyər. Daha düzdür. Bizə nə istəyir? Sferanın radiusu tap 26 uşaq nə qutarmışıq. İstəsəz TÜFƏ orada bunu yaza bilərdiniz. 10x kvadrat üstə 5x 따라서 10x 인 квадраtı = 24의 квадра트 + 5x의 квадра트 x를 찾은 다음, 어, 그러니까 10에 곱했죠. 큰 반지름을 찾으세요. 이 정도 아이들이 대답할 수 있습니다. 26. 25번 문제에서는 반지름이 2, 루트 3의 3차원에서 p가 6인 구의, 그러니까 이 구의 반지름 eyni böyüklükdə olan, yəni kürə ilə eyni böyüklükdə olan kubun tilinin uzunluğunu tapaq. Biz də qaydamızı bilirik ki, eyni böyüklükdə həcmləri bərabər olsun deməkdir. Əgər kürənin radiusu bu olarsa, kürənin həcmini tapaq. Yazdıq V = 3/4 pi r-in kubudur. 3/4 pi l-kubunun əvəzinə yazıram. 2-nin kubu edirəm 8, bunun kubu edirəm, deməli p-də 6. p-lər ditsə 6-nı 3-ə bölsək 2 düşə. 4-ü -dü 8-ə vursaq 32, 2-yə vursaq 64. Deməli, indi keçirəm kubun həcminə. Kubun həcmi a kubudur. a kubu 64-dür. Nəyin kubu 64 eləyir? 8-in. Cavab o, ey, e kvadrat. Bunlar nədir? Kubun eyni böyüklüktədir, düzdür? ee a o halda 4-cü bu. 64-dür. Ağ cavab ular 4. ee 4-üncub. Eyni böyük hüftə deyəndə həcmlər bərabər olur. Bir dənə onu bilmək lazımdır. Sonra baxırıq 26-cı suala. 21-ci 26 sualda da deyir ki, e, uyğunluğunu müəyyən edin. Silindrə aid olan. Silindrin haqqında nə bilirik? S oturacaq buraxaşda P2. Deməli P kvadratı h-a həcmin Əməli silindrə uyğun gələr A bəndi. Sonra oxçası düzbucaqlıdır, ona görə D bəndi də. İkinci də konus, konusa uyğun gələr. Əlyan e, səthinin sayı pi r l-dir, da, ona görə B bəndi. Sonra oxçası bərabərliyanı üçbucaqdır konusda. Deməli, qeyd etdik, bərabəryanlıdır həmişə. Buna görə y bəndi deyim, məncələr 3-cüdən kürənin həcmini veribdi. E, v = 3/4 πr³ e, c bəndi güncələr. Baxırıq 28-ə. Deməli, radiusu verib, e, diametr tapmaq şalar. Diametrimiz eləyər 5. Cavab olar d məndi. Sonra həcmini tapaq. V = şöbət kürədən gəltdiyinə görə 3/4 πl³ bərabərdir nolur e, həcmini e, kürədir. E, həcmini hesablasaq, e, burada yəniçi belə bir cavab olmaz da, onların üçün. Belə kəsrlənmən cavab yox uşaqlar. Digərlərinə baxaq. Deməli, e, bəcədə əmələ gələr, gəl hesablasaq da, va 3 də 4 pi r kubu. 2.5 nə deməkdir? 2/5. 2-nin kubu 8, 5-in kubu 125 bərabər nə ola bilər? Deməli, uşaqlar, 8-lə 4 ixtisaca seçirik, 2 qalar, 2. 125 2-yə bölünməz. Biz demək, aşağı 2 qalıqımız qalır, yəni 6-da 125 p qalar. Deməli, ha, <coughs> p-nin də qiymətini verdik. p-nin yeri 3 yer. Bundan bir qısa keçsəm, 2 qala 125-i 2-yə böləndə 6 62.5 eləyər, cavab olar B bəndi. Pi-nin qiymətini veririk. Deməli, ikinci də radiusunuz 2dirsə, diametri 4dir, cavab 4dur. Həzminə baxaq onda. V = 3 də 4, pi-nin yerinə 3 yazdık, getdilər. 2-nin qubu elədi 8, cavab elədi 32. Variant O'dur, A bəndi e 3 bu saral diametr 6'dır. Deməli biz bu cəlizyə bəndi. Sonra həcmdə V = 3 də 4, P 3dür. P 3 də 4 P r-in kubu, 3-ün kubu 27'dir. Onlar ixtisar etsə 4-ü də 27-yə bölsə 4 80 28 üstə 8 cavab olar. C bəndi uşaqlar ikinci də e və c Bah, uşaqlar 32-ci sualınla bir dənə əsnə edə liyaq, digərləri sizə qalsın. Yenə uyğunluğu müəyyən eləyirik. E, P-nin yerinə 3 yazırıq. Əl e, hesablayaq 1-ci səthinin sahəsini. Deməli, silindrin səthinin sahəsi S = 4πr². Bərabər 4 yerində qalsa, P-nin yerinə 3 yazsa, bu 2.5dır. 2.5-in kvadratı 4də 25 eləyir. E, bunlar ixtisar etsə cavab 75 variant olar. A bu oldu səthinin sahəsi bir də qanışıq deməli nə tisət, diametrimiz nə qədər olsun 2.5dirsə diametrimiz 5dir həm doğrun gələr h p 5dir digərləri sizə qalsın asan uşaqlar davam edirik uşaqlar deməli 32-ci sualdan 32-ci sualdan yenə ümumiqdan danışır deyir ümumiqi müəyyən edin uzunluğu a olan parçasını özündə saxlayan düz xətt ətrafında fırlanmadan alınan fırlamasından yəni alınan fiqurlar üçün ümumiqi müəyyən edin 1-ci sualda deyir ki, kvadratdır. Kvadratın tərəfidir a. Kvadratın tərəfidirsə, bayaq çəkmişdik amma kvadratın tərəfi isə radiusu a-ya bərabər olan belə bir silindrə müraciət edirik. Həm də minduruy a-ya bərabər olan silindrə müraciət edirik. Deməli, silindrin həcminin düsturu nə təlidir? V = πr²h r yerinə də a qoyur, h-nin yerində də a qoyur. Ona görə onlar pi a-nın kubu cavab olar a-landı. Sara, yan səthinin sahəsi S yan = r-nin 2 pi r 2 pi r Deməli, -in, h idi. Deməli r-nin h-nin yerinə a yazsa onlar 2 pi a * a, yəni a-nın kvadratı. Yəni cavab olar c-landı. Davam edək ikinci ilə. Deyir ki, bərabər yan üçbucaqlı ee üçbucağın kateti olarsa a. Deməli, bərabərlıq düzbucaqlı üçbucaq çəkdim. a a iptek uzunluğu olar kök 2 a. Bu nədir? Bizim buğumuz olar. Bu fırlanmasından konsa mənəcələdə görsünüzmü? Burada a'mız nədir və radiusumuz ee burdan belə fırlanan simdən gedir söhbət. Yəni kon necədir? Pepə. Daha də soaadır, əli kökçadır, hündürlüklə a deyir. Deməli, bizdən e, bərabər onun nəyini tapaq uşaqlar? Yenə həcmindən danışsaq, konusun həcmi V = nəyə? 1/3 π r³ h. Bərabər 1/3 π diri yerinə də 1/3 r kvadratı olmalı idi. Deməli, təbi L a yasa, a kvadratı h p ilə yazsa, r yerinə a yazsa, a kvadratı, h-in yerinə də a yazsa, a-nın kubu olar. Deməli, uyğun gələr b-ranə. Sonra yan sərtinin sahəsindən danışsa, yenə e konusu yan sərtinin sahəsi S yan = p r l, l. Deməli, eyni kök2 a-dır, er r-i a-dır. Deməli, a-nı kök2 a-ya vursaq, kök2 a-nın kvadratı p olar, cavab olar e^n. Bir də nəzər baxaq üçünüzə. Deyil ki, yarım dairənin ətrafında fırlanarsa. Yarım dairə, e, deməli yarım dairədirsə, Və görək, yarım dairənin diametri a-ya bərabər isə, yarım dairənin diametri a-ya bərabərdirsə, radiusu a, a bölünsü 2-yə bərabərdir. Radius a bölünsü 2 olsunsaqlar, deməli bizə nə istir? E, Gəlin yenə bunu da həcmini hesablayaq. E, həcmini tapsaq, kürəni, kürəyə mələcəldə suallar baxın a-nın ətrafında fırlanmasından Bu, yarım da rəğib fırlandı, kürəm eləcə, belə bir kürəm eləcədir. Radiusunu tapdıq, kürənin həcmi 3/4 * 4, 4. pi r-in kubu idi. E, deməli, r-in yerinə keçib a/2 yazın. İndi 3/4 pi r-in yerinə yazdım a/2. Yəni a-nın kubu / 8-ə bərabər olduğuna görə. 4-nə 8-i ixtisar getsək 2, 2 üçə dəsə ola 6da P-nin kubu cavab olar. Deməli, 3-cüyə də D, -d bərabərdir 32-ci sualda. Baxaq 33-ə. Kürənin diametrinə perpendikulyar olan, kürənin diametri bu olsun, diametrinə perpendikulyar olan müstəril müstərinin diametri uzunluqları 2 və 8 olan 80-ə bərabər olan hissələrə aidd. Deməli, baxaq bu müstəri kəsimizdir. Bu 2 və 8-ə aid olduğu diametrinin hissələridir. 60 kəsin sahəsini istəyirik də. Digər küçüklər hamısı bir yerdə 10-dur. Hamısı bir yerdə 10dursa, kürənin radiusu 5-dir. Radiusumuz 5-dir. Radius 5-dirsə, qurban e, e, bura qədər məsafə də 5 olmalıdır. 5-dən ikisini çıxsa bura 3 qalar. Bura isə 4 qalar. Fəqə qor ədədlərinə görə 3-ün kvadratı ilə 4-ün kvadratı 5 elədiyinə Deməli, radiusumuz 4 düsə, sahəsi, 30-dur kəssiyinin sahəsi pi r kvadratı. Yəni olar 4-ün kvadratı, yəni 16 pi eləyək 32-ci sualda. Tovama ilə 35 35-lə. Deməli, kürənin toxunan müstəvi. Deməli, kürəyə toxunan müstəvi üzərində götürülmüş nöqtədən müstərizəni bir nöqtə götürürük ə e, götürülmüş nöqtədən toxuma nöqtəsinə qədər məsafə 12, toxuma nöqtəsinə qədər məsafə 12-dir. E, e, kürənin mərkəzinə qədər məsafə olmuşdur. Yəni həmin nöqtədən kürənin mərkəzinə qədər məsafə 13-dür. Kürənin həcmini tapdıq. Radiusu tapmalıyıq. Biz də bildik, radiusla toxunla 90 əmələ gətiririk. 12, 13 üçsə, Fəqorə dəstlərinə görə 5 olar. Radiusumuz 5 isə kürənin həcmi 3/4 π r³ er olar. Deməli, 5-in kubu 125, 4-ə vursaq 500 π. Deməli, qotardıq. Uşaqlar π-ni e, də yazmağa e, vermirdi, dərcə ya yazılıb qaldı 3də 500 π. Baxırıq sonuncu sualımıza, 37-ci suala. Belə obsedin sualı deyir: Yarımkürənin radiusu onunla eyni böyüklükdə olan və hündürlüyü 6 olan konusun oturacağına bərabərdir. Deməli, bir dənə yarımkürə çəkirik. R-un radiusu R-dir. Bir dənə konusu çəkirik. Onun da radiusu R-dir. Yəni radiuslar bir-birinə bərabər və h-i h-i 6-ya bərabərdir. Və eyni böyüklüklərdir. Yəni həcmi həcmlə bərabər. Demə, yarım kürənin radiusu onu endi böyük işdə olan. Yarım kürənin həcmindən danışaq uşaqlar. Yarım kürənin həcmi olar 2/1 vurulsun həcmin, e, demə, kürənin bütününün həcmi. Yəni kürə həcmi nəyə bərabərdir? 3/4 pi r³ e, bərabərdir konusun həcminə. Yəni konusun e, həcminin düsturu olar 3/1 P h kvadrat h haş, h-miz də 6-dır. Də yerinə 6 yazaq. Deməli, l kubunla l kvadratı getsin, p-lər getsin, 3-dür getsin. Deməli, 4-ü 2-yə bölsək 2 qalır. 2. 6-nı da 2-yə bölsək l bərabərdir 3 qalır. Deməli, bunu tapdıq. Bizdən e, düzümü hesablayaq. R-imiz bərabərdir 3-ə. Yarım kürənin tam səthinin sahəsini istəyirik. Yarımkürənin tam səthinin sahəsini hesablayaq. İndi də e, yans, e, tam tam yarım darəni, birinci, demək, e, tam səthinin sahəsinə baxışaqlar. Tam səthinin sahəsinə olar xəlar yarım dairəni hesablayaq birinci. Deməli S bərabər tam dairə 4πr kvadratı idisə yarım dairə 2πr kvadratı olur. E, Oturacağında da bir dənə çevrə var. Çevrənin sahəsi də ki r kvadratdır. Toplaşdı ilə 3 pi r-in kvadrat bərabər 3. Pi-ni yenə 3 yazsaq radiusumuz dəyişdi. 3-ün kvadratı cavab verir 81. Bir böyən daha sonuna gəlmiş uşaqlar, sağ olun.